Avropanın İsraiil hava təhlilləri mərkəzinin superkompüter modellərinin yenilənmiş məlumatların təhlilləri ilə tanış oluruq. Bu modellər də eyni siqnalı verir ki, həqiqətən də yanvar ayının 4-dən 7-8-nə qədər olan müddət ərzində Qafqazın cənubunda orta troposfer atmosfer təzyiqində artım gözlənilir. Bu da yanvar ayının 4-dən 7-8-nə qədər olan müddət ərzində Qafqazın cənubunda hava şəraitində kəskin dəyişiklik ehtimalı zəif edir. Daha çox mülayim və sabit hava şəraitinin səbəb olması ehtimalı var. Lakin artıq yanvar ayının xüsusilə də artıq 9-u, 10-u və 11-dən başlayaraq artıq mərkəzi Avropanın, Şərqi Avropaya doğru, Avropanın şimalından soyuq arktik atmosfer cəbhəsinin daxil olması riski var. Nəticədə artıq yanvar ayının 9-u, 10-u və 11-də əvvəlcə Türkiyə arasında hava şəraitinin kəskin dəyişilməsi ehtimalı var. Artıq yanvar ayının xüsusilə də 10-u axşama doğru və 11-də isə bugünkü modellərin təhlillərinə əsasən yanvar ayının 11-dən başlayaraq Qafqazın Cənubi Azərbaycan arasında hava şəraitinin yenidən kəskin dəyişilməsi ehtimalı var. Lakin yenilənmiş məlumatların təhlilləri kanalda yayımlanacaq. Daha çox bu sistemin Avropanın mərkəzi hissələrinə doğru yayılması ehtimalı var. Bu da onu göstərir ki, yanvar ayının artıq 9-u, 10-u, 11-i və 12-sində bu sistemin daha çox Avropanın mərkəzi rayonlarına təsir etməsi nəticəsində bu sistemin sağ qolunun Qafqazın cənubuna keçməsi fonunda, yəni bu siklonun sağ qolunun, yəni isti cəbhənin daha çox Afrikanın şimalından mülayim havanı və eyni zamanda Aralıq dənizindən rütubətli və mülayim havanı Qafqazın cənubuna daşıması ehtimalı var ki, bu da Azərbaycan arasında hava şəraitinin kəskin dəyişməsi ehtimalını bir xeyli zəiflədir. Lakin yaxın günlərdə bu proseslərin daha dəqiq məlumatları kanalda yayımlanacaq. Yəni bu hazırki model, baxdığımız hazırki model Avropanın İsraiil, yəni hava təhlilləri mərkəzinin ən dəqiq modellərinin biridir, superkompüter modellərindən biridir. Bu o deməkdir ki, o modelin doğruluğu digər modellərin nisbətən daha çoxdur, daha dəqiqdir. Xüsusən də 10-15 günlük analizləri biz baxanda görürük ki, yanvar ayının 9-u 10-da Avropanın mərkəzi və şərqində növbəti arktik cəbhənin müdaxiləsi gözlənilir. Lakin hazırki təhlillərə əsasən yanvar ayının 10-u, 11-i və 12-sində Qafqazın Cənubi Azərbaycan arasında hava şəraitində kəskin dəyişiklik ehtimalı zəifdir. Qafqazın şimalında kəskin dəyişiklik ehtimalı var, lakin Qafqazın cənubunda isə hava şəraitində yanvar ayının 1-ci 10 günün sonlarına doğru kəskin dəyişiklik ehtimalı zəifdir. Lakin yenilənmiş məlumatların təhlilləri kanalda yayımlanacaq. Bugünlük bu qədər. Növbəti günlərdə atmosfer proseslərində gözlənilən ən son dəyişikliklər haqqında kanalda yenilənmiş məlumatların təhlilləri yayımlanacaq.